Sabahınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Hər birinizi xoş gördük. Bugünləri aprel ayının ikisidir. Bu tarix özlüyündə bizə çox şey deyir. Kəlbəcərin işğal günüdür. Aprel ayının ikisi 1993-cü il. Həmin dövrdən az vaxt keçməyib, həmin dövrdən artıq 20 ildən çox bir zaman keçib. Düzdür, Dağlıq Qarabağın, eləcə də Dağlıq Qarabağdan kənarda olan rayonların işğal olunması bu hər birimizin ürəyində zərrə qədər də olsun vətən sevgisi olan hər bir azərbaycanlımızın ürəyində olan bir dərddir, bir ağrıdır, acıdır. Hərəmiz bu dərdi, bu ağrını bir cür yaşayırıq. Çoxumuz bunu günahlandırırıq ki, həmən dövrdə respublikamızdakı vəziyyət elə gətirdi ki, həmən torpaqlarımız işğal olundu. Çoxumuz günahlandırırıq ki, təkcə biz ermənilərlə savaşmırdıq, ermənilərin arxasında olan çox böyük güclərlə savaşırdıq. Bəzilərimiz də söyləyirdik ki, hələ də bizim ürəyimizdə o vətənpərvərlik sevgisi, vətən uğrunda, vətən yolunda ölümə gedərəm. Bax, bunu eləyən gənclərimiz az idi. Bir sözlə təqsirkarı çoxlarında axtarırıq, amma bugün artıq təqsirkar axtarmaq vaxtı deyil, məqamı deyil. Bugün biz yalnız bunu düşünməliyik, torpaqlarımızı necə qaytaraq və necə qaytarmalıyıq. Bax, əsas məsələ, əsas bizim, həm bizim, həm də bizim gəncliyimizin qarşısında dayanan məsələ budur. Çünki biz bunu düşünməliyik. Gənclərimiz isə bunu əməlində, işində göstərməlidirlər. Və bu səhər hörmətli tamaşaçılarımız bizi izləyən tamaşaçılarımız sözsüz ki, biz dəyərli qonağımızla studiyamıza dəvət elədiyimiz çox hörmətli millət vəkilimiz Qənərə xanım Paşayeva ilə elə bax bu barədə söhbət eləyəcəyik. İşğal altında olan torpaqlarımız, o torpaqlarda ermənilərin törətdiyi terror qruplarının, terror təşkilatlarının bugünə qədər də davam elətdirdiyi hadisələrdən söhbət eləyəcəyik. Mən belə düşünürəm ki, bizi izləyən tamaşaçılarımız üçün də bugün elə bizim millət vəkilimizin söyləyəcəyi tarixi faktlar maraqlı olacaq. Xoş gəlmisiniz Qənərə xanım, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Bütün tamaşaçılarımızın sabahı xeyir olsun deyirik və onlara, bütün insanlarımıza yaxşı, normal, gözəl bir gün keçirməyi arzulayırıq. Çünki bugün bizim üçün ağır bir gün olub. Bugün biz tariximizə də, yaddaşımıza da çox ağır bir hadisə ilə yazılıb. Bu ağır hadisə ondan ibarətdir ki, biz Azərbaycanın çox gözəl bir bölgəsini, Azərbaycanımızın çox gözəl bir bölgəsini, çox strateji bir bölgəsini olan Kəlbəcər Ermənistan tərəfindən işğal olunub. Və mən bütün şəhidlərimizin qarşısında, onların ruhu qarşısında baş əyirəm və təbii ki, bu elə bir ağır itkidir ki, bu ağır itkini təkcə kəlbəcərlilər deyil, hamımız bir millət olaraq yaşayırıq. Təbii ki, Kəlbəcərdən məcburi köçkün düşmüş insanlarımızın ağrı acısı bu çox çox dəhşətli bir ağrı acıdır. İnsan 20 ildən artıqdır bizim Kəlbəcərdən olan bacı qardaşlarımız, insanlarımız öz yurt yuvalarına dönə bilmirlər, öz evlərinə dönə bilmirlər. Amma onlar qədər də bütün azərbaycanlılar o ağrını yaşayır. Çünki Kəlbəcər hamımız üçün qəlbimizin bir parçasıdır, torpağımızın bir parçasıdır, vətənimizin bir parçasıdır. Ona görə də mən bu sabah saatlarında hamımızın ən böyük istəyi, arzusu, duası odur ki, gələn aprelin ikisini biz Kəlbəcərin işğalı ilə bağlı bu üzüntülü fikirlər, üzüntülü çıxışlar bitsin və biz Kəlbəcəri işğaldan azad edək, yenidən quraq Kəlbəcəri və daha gözəl, belə deyək, oradan bax belə siz yayımlar həyata keçirəsiniz, oradan belə proqramlar həyata keçirilsin və insanlarımızın, millətimizin bu ağrı acısı başa çatsın. Çünki nə qədər ki, biz torpaqlarımızı işğaldan azad edə bilməmişik, etməmişik, bu ağrı acı hər zaman qəlbimizin dərinliyində çox ciddi şəkildə belə deyək, yaşayacaq. Təbii ki, insanımız biz heç zaman o ağrı acıları unutmayacaq. Amma ən azı köçkünlərimiz öz evlərinə döndüyü zaman, torpaqlarımızı işğaldan azad etdiyimiz zaman həm şəhidlərimizin ruhu rahatlıq tapacaq biraz və təbii ki, o ağrı acı biraz daha da azalacaq, daha da xəfifləyəcək. Ona görə də təbii ki, bu belə bir ağrılı, bizim üçün ağrılı gündə danışmaq çətin olsa da, biz bu gündə daha çox danışmalıyıq sizin vurğuladığınız kimi hamımız bir millət olaraq.
millətimizin fərdi olaraq, bir dövlətimizin vətəndaşı olaraq biz hamımız nələr etməliyik ki, torpaqlarımızı işğaldan azad olunması istiqamətində biz nələr etməliyik? Və burada sən, mən, o deyil, biz varıq. Və hər bir insanın, hər bir vətəndaşımızın üzərinə düşən vəzifələr var. Ki, mən də bu torpaqlarımızın işğal edilməsi istiqamətində mənim də üzərimə vəzifələr düşür. Hansı sənətin, hansı peşənin sahibi olmasından asılı olmayaraq, Azərbaycanın dövlətinin sərhədləri daxilində və ya Azərbaycanın hüdudlarından kənarda yaşamasından asılı olmayaraq, doğulmasından asılı olmayaraq, hər bir Azərbaycanlının üzərinə düşür bu vəzifə. Mən Azərbaycanlıyam deyən hər bir insanın, o Azərbaycan Respublikasında doğulmaya bilər, onun vətəndaşı olmaya bilər, o Cənubi Azərbaycanda da doğula bilər, o Gürcüstanda, Borçalıda da doğula bilər, o Dərbənddə, Dağıstanda da doğula bilər, dünyanın müxtəlif bölgələrində də doğula bilər, yaşaya bilər və ya burada doğulub, nə zamansa, hansısa tarixi proseslərdə Azərbaycandan gedib xarici ölkələrdə yaşayan müxtəlif diaspor, məsələn, Avropa ölkələrində olsun, Rusiyada olsun, Amerikada olsun insanlarımız var. Bu bizim hamımız üçün belə olmalıdır ki, biz hamımız torpaqlarımız işğaldan azad olana qədər Qarabağlı olmalıyıq, Kəlbəcərli olmalıyıq, Ağdamlı, Laçınlı, Qubatlı, Zəngilanlı. Yəni, bütün o gözəl torpaqlarımız ki, işğal altındadır. Biz özümüzü orada doğulmuş kimi hiss edərək, biz oralı olmalıyıq və bunun üçün də hamımız əlimizdən nə gəlirsə, üzərimizə nə vəzifə düşürsə, hamısını yerinə yetirməliyik. Çünki bizim bir cənab prezidentin də vurğuladığı kimi, bizim bir dövlət və millət olaraq ən önəmli məsələmiz işğal altında olan torpaqlarımızın işğaldan azad edilməsidir. Və Kəlbəcər də o gözəl bölgələrimizdən biridir. Həm gözəl, həm strateji bölgələrimizdən, tariximizlə çox önəmli bölgələrimizdən biridir. Ona görə də biz hamımız, bax, yenə vurğuluyuram, bu istiqamətdə daha da çox çalışmalıyıq. Bilirsiniz, qarşımızda elə bir düşmən var ki, bu düşməni gənclərimiz çox yaxşı tanımalıdır. Çünki bu çox önəmli bir məsələdir. Biz 31 mart belə deyək, soyqırımını da cəmi 2 gün bundan öncə 31 mart soyqırımı idi və 31 mart soyqırımı ilə bağlı müzakirələr zamanı tədbirlərdə, toplantılarda da mən dedim. Gənclərimiz tariximizi çox yaxşı öyrənməlidir. Hər bir millətin tarixində qürur verici səhifələr var. Belə deyək, uğurları var, qalibiyyətləri var. Hər bir millətin tarixində acıları var, ağrıları da var. Biz o acıları, ağrıları da çox ciddi şəkildə öyrənməliyik. Və 31 mart da bu səhifələrdən biriydi ki, bu bizə nəyi verir? Deyir, tarix dönər-dönər təkrarlanır, ağıllılar da ondan ibrət çıxardır. Biz gördük ki, 20-ci əsrin sonunda 31 mart soyqırımını törədən o ermənilər, erməni zehniyyəti 20-ci əsrin sonunda Qaradağlıda, Xocalıda, Bağalisarımda işğal etdiyi bütün o torpaqlarda, torpaqlarımızda nə vəhşiliklər törətdilər. Bu günləri, bax, elə mən 2-3 gün bundan əvvəl Tovuzdan gəlirəm, ön cəbhə kəndlərindən gəlirəm. Yenə ateşkəs pozulmuşdu, bilirsiniz, yenə güllə bura. Bu xislət dəyişmir. Bu çirkin xislət, bu insanlıqdan kənar əməllər törətmə xisləti dəyişmir. Ermənistan silahlı qüvvələri snayperlərlə götürürlər dinc insanları, sakit, mülkü vətəndaşı. Yəni bu, düşünün ki, axşam ailə, özü də özəlliklə axşam saatları ki, ailələr evinə toplaşır, uşaqlar evdədir, qadınlar evdədir, ailələr belə deyək də evə toplaşma saatlarından başlayaraq evləri atəşə tutmaq, maşınları atəşə tutmaq, dinc insanları, qadınları atəşə tutmaq və bizim bir qardaşımız yaralanmışdı, Etibar Tağıyev. Ondan əvvəl də bir xanım yaralanmışdı. Bəli, ondan əvvəl sonra bir ailənin yenə gül atəşə tutulması nəticəsində yenə bir qardaşımız yaralanmışdı. Yəni, bunlar göstərir ki, Ermənistanın və ermənilərin bu xislətinin dəyişmədiyini, mülki insanlara qarşı, kənd sakinlərinə qarşı, yəni sadə insanlara qarşı onları hədəf almaq, vurmaq, bu xislət hələ də dəyişmir. Amma onlar nə qədər etsələr də, mən o kəndlərimizdə idim, kəndləri gəzdik, insanlarımızla söhbət etdik. Şəxsən mən o insanlarla qürur duydum və o insanlar hər zaman qürur duyuram, yenə də qürur duyuram. Qorxu hiss edə bilər ki, o insanlar. Onlar qəhrəman insanlardır. Düşünün, ən ön cəbhədə dururlar.
nə qədər evlərini vursalar da, snayperlərlə hədəf alsalar da, bu insanlar deyir ki, bizi belə şeylərlə evimizdən yaşamaqdan, torpağımızda, evimizdə yaşamaqdan vaz keçirə bilməzlər. Onlar öz cəsarətlərilə, qorxmazlıqlarla düşmənə çox böyük bir erməni ilə üzbəüz olaraq yaşayırlar. Bəli, dərs verirlər. Təbii ki, silahlı qüvvələrimiz də, ordumuz da, silahlı qüvvələrimiz də 20 il əvvəlki silahlı qüvvələr deyil, ordu deyil. Bugün silahlı qüvvələrimiz ön cəbhəmizdə, məsələn, Tovuz istiqamətində mən tez-tez onlarla görüşdüyüm üçün deyə bilərəm və insanlarımızın da elə orada fikri bundan ibarətdir. Silahlı qüvvələrimiz, ordumuz düşmənə layiqli cavabı verirlər. Amma yenə deyirəm, bu bir xislətdir ki, siz uzaqdan silahlarla, snayperlərlə, silahlarla evi atəşə tutasız, sivil insanı, məsələn, dinc insanı, mülki vətəndaşı atəşə tutasınız. Yəni, bu xislət çox təəssüf ki, dəyişmir. Və bizim də insanlarımızın, gənclərimizin bunu bilməsi lazımdır. Tariximizi niyə dərindən bilməsi lazımdır ki, biz görürük ki, bu xislət, görün, 19-cu yüzyılın sonundan başlayaraq 1905 hadisələrini görək, yəni, insanımıza 7, qarşı 18. 1918-də yaşanan o dəhşətli soyqırımlar, ondan sonra 1988-dən başlayaraq Sovet dövründə də biz bunu nə qədər gizlətsələr də bu daha siyasi şəkildə bunu həyata keçirlər. 1988-dən insanımıza bütün etnik təmizləmə siyasət apararaq, bütün insanlarımızı öz evlərindən, Ermənistanda yaşayan insanlarımızı öz evlərindən, öz yurt yuvalarından didərgin saldılar. Ondan sonra işğal etdiyi torpaqlarımızda törətdiyi o soyqırımlar, vandalizmaqları. Ona görə də gənclərimiz çox ciddi şəkildə tarixi öyrənəcəklər və bu tarixi öyrənmə həm nə üçün lazımdır? Bir ibrət də almaq üçün lazımdır ki, tarixi unutqanlıq olmaz. Bilirsiniz, bir tibbdə belə bir həkimlər, tibb mütəxəssisləri bunu çox araşdırıblar ki, bir insan öz yaddaşını itirirsə, ona nə qədər kömək edirsiniz edin, ona nə qədər dəstək göstərirsiniz göstərin, həyatda yerini lazımı qədər tuta bilmir. Millət də, insan da belədir, millət də belədir. O öz tarixi yaddaşını, belə deyək də, tarixi yaddaşında hansısa bir problemlər olursa, öz tarixi yaddaşı möhkəm olmursa, tarixi yaddaşı zəif olursa, o mütləq özünü təsirini göstərir və gənclərimizə tarixi öyrənmək çox önəmlidir ki, tarixi yaddaşımız güclü olacaq, o unutmayacaq, unutmadıq, unutmayacaq və unutdurmayacaq dediyimiz düşüncə bu düşüncədir. Tariximizi çox yaxşı şəkildə öyrənəcəklər və tariximizi yaxşı şəkildə öyrənərək birincisi güclü olacaqlar, ikincisi millətimizə qarşı bunu törədənlərin həm tarix qarşısında və 20-ci əsrin sonlarında törətdiklərinə görə ədalət qarşısında cavab vermələri istiqamətində dayanmadan çalışacaqlar və eyni zamanda yalanlara qarşı çox ciddi şəkildə mübarizə aparacaqlar erməni yalanlarına və ən önəmlisi bu oyunların arxasını da biləcəklər. Bu böyük bir oyunlar idi bunun arxasında duranlar. O böyük oyunlar bitmədi. O böyük oyunlar bölgədə bugün də davam edir, bölgədə sabah da davam edəcək, 10 il sonra da davam edəcək və bizim gənclərimiz bu oyunların qurbanı olmamaq üçün, millətimiz bu oyunların qurbanı olmamaq üçün, bu oyunlara müsait olmamaq üçün mütləq bu tarixi ciddi şəkildə və onun arxasındakı böyük oyunları ciddi şəkildə biləcək ki, nə bugün, nə sabah oyunlara müsait olmayacaq və oyunların qurbanına çevrilmə anlayışı olmayacaq. Mən məsələn, dünən axşam oxudum, yəqin ki, hamımız çox ciddi şəkildə hiddətlənmişik Jirnovskinin açıqlamaları. Və biz bu açıqlamaları sadə, adi bir şəxsin açıqlamaları kimi dəyərləndirməməliyik. Bu açıqlamaları verən bir partiya sədridir, bu açıqlamaları verən parlamentdə bir partiyanın və onun Azərbaycanın ayrılmaz parçası olan Qarabağla bağlı söylədiyi fikirlər bu bizim hamımızı çox ciddi şəkildə hiddətləndirir ki, müraciət olsa biz onları da Qarabağı da Rusiyaya birləşdirməkdən anlayışı və ya azərbaycanlılara qarşı işlətdiyi ifadələr bunlar təbii ki, hamımızı çox ciddi şəkildə hiddətləndirir və biz buna etirazımızı bildiririk və mən inanıram ki, bilirəm ki, buna çox ciddi şəkildə etirazlar olacaq və mən buradan Rusiyada yaşayan soydaşlarımıza
bu çağırışı da səsləndirmək istəyirəm. Özəlliklə vətəndaş olan soydaşlarımız, Rusiyada yaşayan soydaşlarımız, biz hamımız ümumiyyətlə, amma Rusiyada yaşayan soydaşlarımız bu məsələyə, bu cür açıqlamalara biganə yanaşmamalıdırlar. Ciddi yanaşmalıdırlar. Onlar öz etirazlarını bildirməlidirlər. Onlar öz etirazlarının həm müraciətlər şəklində bildirməlidirlər. Bütün istiqamətlərdə onlar bu ciddi etirazı ortaya qoymalıdırlar ki, bunlar çox... İrəli gedə bilməsinlər. Yox, bilirsiniz, bu çox ciddi bir beynəlxalq hüquqa qarşı çox böyük bir pozuntudur. Bütün dünyanın, Azərbaycanın, Rusiyada Azərbaycanın torpaq bütünlüyü tanınıb, bütün dünyada beynəlxalq təşkilatlarda bir siyasətçinin çıxıb Azərbaycanın bir dövlətin ayrılmaz bir parçasını, biz onu da Rusiyaya birləşdirə bilərik və s. anlayışı ilə çıxış etməsi bu beynəlxalq hüquqa zidd olmaqla bərabər Azərbaycanın ərazi bütövlüyünə, Azərbaycanın suverenliyinə qarşı çox böyük bir hörmətsizlikdir, çox böyük bir saygısızlıqdır və biz belə bir hörmətsizliyin və saygısızlığın göstərilməsinə belə deyə adi qarşılaya bilmərik və təbii ki, mən bilirəm dövlətimizin bununla bağlı təpkiləri olub, olacaq və bu hadisə ilə də bağlı çox ciddi olacaq. Amma Rusiyada yaşayan soydaşlarımızı özəlliklə bu məsələdə həssas olmağa çağırırıq, öz etirazlarını da bildirməyə çağırırıq. Çünki bu kimi şeylər və vurğulamaq lazımdır ki, bu kimi məsələlər, bu kimi açıqlamalar iki dövlət arasında münasibətlərə də özünün çox böyük zərər vurur. Amma təbii ki, bu bizdə narahat edir və yenə deyirəm ki, bu kimi məsələlərə hamımız, yəni çox duyarlı olmalıyıq. Torpaqlarımızla bağlı məsələlərdə duyarlı olmalıyıq və kim tərəfindən olursa olsun bu cür məsələlərdə açıqlamalar, hansısa ərazi bütövlüyümüzə qarşı məsələlər olursa, biz bir toplum olaraq, hər bir insanımız olaraq cavab bu məsələyə bəli. Cavab verməyə bacarmaq. Mən inanıram ki, elə sizin dediyiniz kimi də bu elə dövlətimiz tərəfindən də ona kəsərli cavab veriləcək. Ümumiyyətlə, mən şəxsim adından deyirəm ki, mən o insanı heç normal insan hesab eləmirəm. Amma bilirsiniz, mən bunun şəxsi fikir, təkcə şəxsi fikrini deyil, bunun altında bəzi güclərin maraq və fikirlərinin olduğunu da düşünürük. Və indi birazdan bu barədə Qənir xanım geniş məlumat verərsiniz hörmətli tamaşaçılarımıza və bu arada biz də verişimizə dəstək olan sponsorlarımıza təşəkkür eləmək istəyirik. Ömür Klinikasının adını çəkmək istəyirik hörmətli tamaşaçılarımız. Əgər sizlərdən hər hansı birinizdə piyələnmə ilə bağlı, kökəlmə ilə bağlı bir probleminiz varsa, Ömür Klinikasına müraciət edə bilərsiniz. Çünki piyələnmədən bilirsiniz ki, daha sonralar sonsuzluq xəstəliyinə gətirib çıxardır. Ürək qan damar sistemində, böyrəklərin, qaraciyərin işləməsində ziyanlar törədir. Onu xüsusilə də xanımlarımız yaz, yay aylarında xüsusilə gözəl görünmək istəyirlər, gözəl paltarlar geyinmək istəyirlər, köklükdən əziyyət çəkən xanımlar bunu da eləyə bilmirlər. Bütün bu problemlərdən yaxa qurtarmaq üçün Ömür Klinikasına müraciət eləyə bilərsiniz. Ömür Klinikasında kimyəvi dərmanlardan istifadə etməyərək, təbii üsullarla, təbii yollarla istifadə edərək köklükdən əziyyət çəkənlərimizə həkimlərimiz yaxından kömək edəcəklər. Buyurun, müraciət eləyin. Sani Qrupa öz adımızdan təşəkkür eləmək istəyirik. Sani Qrup hər zaman yeni-yeni endirim kampaniyaları ilə siz tamaşaçılarımızın görüşünə gəlir, şəxsiyyət vəsiqənizi götürüb Sani mağazalarına yollana bilərsiniz. Ayrılırıq sizinlə reklamlara. Proqramımız davam edir, hörmətli tamaşaçılarımız. Qənir xanım, ümumiyyətlə, bax, bayaqları siz öz sözünüzdə də dediniz ki, gənclərin əsasən bizim tariximizi öyrənməyi daha çox vacibdir. Əslində, mən belə düşünürəm ki, gənclər təkcə bizim tariximizi yox, düşməni də daha yaxından öyrənməlidirlər. O düşmənin o 1800-cü illərdə hələ yaranan o terror təşkilatlarını, o Armenikanı, o Hıncakı, o Asalanı, elə, Asalanın yaranmasını 50 il bundan öncəyə gedir çıxır. Bax, onları da bizim gənçliyimiz daha dərindən öyrənməlidir. Hətta onların dilini belə öyrənməlidirlər, deyir o düşmənin zəif yerini öyrənəndə ona qələbə çalmaq, ona qalibiyyət olmaq daha yüngül olur, daha asan da olur. Və sizin hər bir çıxışınızda, təkcə Azərbaycanda yox, Azərbaycandan kənarda olan, məsələn, elə Türkiyədəki çıxışlarınızda da hər zaman universitetlərdə keçirdiyiniz görüşlər, hər zaman gənclərlə görüşə can atmağınız da bunu göstərir ki, siz də bax, həmişə fikirləşirsiniz ki, gənclərimiz birinci növbədə. Çünki vətənimizi, ölkəni irəliyə aparan kimdir? Yalnız gənclərdir. Və mən bilirəm ki, siz həmişə bax, bu çıxışları eləyirsiniz. Buna görə sizə dərin təşəkkürümü bildirirəm. Çünki gənclərdə bu sevgini, vətən sevgisini yaratmaq ilə bax, belə
belə hadisələrdən doğur, belə şeylərdən doğur? Bilirsiniz, mən bu məsələdə hər zaman mən düşünürəm, təkcə bu mənim fikrim deyil. Yəni, çoxlu sayda bizim insanlarımız da var ki, biz bu fikri bölüşürük ki, gənclərimiz tariximizi yaxşı bilməlidir. Hı-hı. Və təbii ki, bölgənin tarixini də çox yaxşı bilməlidir. Gənclərimiz bilməsi, yenə deyirəm, niyə lazımdır? Biz tariximizə sahib olmalıyıq, tariximizdə yaşadıqlarımızı çox dərindən öyrənməliyik. Bu, bizə dostu düşməni tanımağa da imkan verir. Çünki tarixin o çətin anlarında, o ağır anlarında insan da belədir, millət də belədir, öz dostunu və düşmənini çox yaxşı görür. Eyni zamanda, o yenə vurğuladım ki, o böyük oyunlar onların arxasını çox yaxşı görə bilir və onların bu günləri də bölgədə davamını və gələcəkdə də qarşımıza çıxacaq şəkildə davamını görməyə imkan verir. Bu tariximizin öyrədilməsi ona görə önəmlidir ki, mən bilirsiniz, bunu hər zaman ailələrə deyirəm, bu bizim ailədən başlayaraq məktəblərimizə, məktəblərimizdən kütləvi informasiya vasitələrimizə, geniş şəkildə gənclərimizə tariximizin öyrədilməsi həyata keçirilməlidir. Mən hətta bunu bir dəfə sizə verilişdə də vurğulamışam ki, mən təhsil nazirinə bir müddət öncə tələbə qəbul üzrə dövlət komissiyasının rəhbərinə də və parlamentdəki müraciət etmişdim. Parlamentdə də çıxışımda demişdim ki, necə riyaziyyat fənnini bütün qruplara biz məcburən ali məktəblərə daxil olmaq istəyənlər üçün məcburiyyət, yəni öyrənməlidirlər. Azərbaycan tarixini də belə deyək, hər bir qrupda olsun ki, hansı peşənin sahibi olmasından asılı olmayaraq bizim gəncimiz öz tariximizi demək bilsinlər. Amma təkcə ali təhsilli gənclərimiz deyil, bütün gənclərimizin, bütün insanımızın tariximizi bilməsinə çox böyük bir ehtiyac var. 1918-ci il 31 mart soyqırımdan bağlı Nuranə xanım, onunla bağlı elə bu hadisələrdən həmən sonra qəzetdə çap olunan yazıda yaxşı bir cümlə yedib. Yazıb ki, ölülərimizə rəhmət, dirilərimizə ibrət. İbrət. Yəni, biz ibrət olsun, biz görək nələr baş verdi, bunu çox diqqətli şəkildə yadımızda saxlayaq, unutmayaq. Və biz gördük ki, Sovet imperiyası dövründə, Sovet işğalında yaşadığımız zamanlarda bu tarix bizə unutdurulmağa çalışmağı istədi. 18-dən amma, sonra 20-ci ildən etibarən unutduruldu. Amma biz nəyi gördük? 20-ci əsrin sonunda yenidən o hadisələri fərqli formada yaşamağa başladı. Amma yeni senaryo. Yəni, ermənilərin törətdiyi o hadisələri, onun arxasındakı gücləri, onun arxasındakı oyunları, onların maraqlarını çox təəssüf ki, öyrənməyə, öyrədilməyə icazə verilməmişdi. Amma indi bu günləri bu imkanların hamısı var. Birincisi nə üçün önəmlidir? Bu bizi tariximizi öyrənməklə bərabər yenə vurğuladım ki, ermənilər öz yalanlarıyla bütün dünyanı inandırırlar və bütün dünyanı inandırmağa çalışırlar sözdə erməni soyqırım iddialarından bağlı. Amma özləri 1918-ci ildə onlara qarşı hər hansı bir soyqırım olmayıb Türk milləti tərəfindən. Amma özləri 1918-ci illərdə 10 minlərlə dinc azərbaycanlını soyqırıma məruz qoyublar ki, bunun bütün sənədləri var. Bütün sənədlərlə, bütün arxiv materialları var, sənədləri var. Amma onlar öz yalanları ilə dünyanı inandırmağa uzun illər çalışıblar. Bizim gənclərimiz bunu niyə öyrənməlidir? Həm o tariximizi, həm bu tariximizi. Bu yalanlara qarşı mübarizə aparmaq və bunu törədənlərin tarix qarşısında onu törədənlər cavab verməyiblər. Nə ədalət qarşısında, nə tarix qarşısında cavab vermələrini sağlamaq ki, tarix hər zaman onları lənətləsin. O soyqırım, dinc insanla əməllərinə görə. Amma 20-ci əsrin sonunda xalqımıza qarşı törədilən soyqırımı törədənlər isə Ermənistanda bunlar rahat şəkildə yaşayırlar və bəzi havada rəhbərlərə də gedirlər. Ermənistanın prezidentindən tutun rəhbər vəzifələri tutdular və bunlar hələ ədalət, bu cinayətkarlar, qatillər hələ də ədalət qarşısında cavab verməyib. Və biz onların həm ədalət qarşısında cavab verməsi, həm tarix qarşısında cavab verməsi üçün hamımız çalışmalıyıq və gənclərimiz də tariximizi diqqətlə bilməsələr, oxumasalar, yaxşı bilməsələr, siz dərindən bilmədiyiniz şeyi, mən dərindən bilmədiyim şeyi başqa birisinə, hansısa necə bir anlada bilər? Necə anlada bilərsiniz və ya o müzakirələrdə, polemikalarda necə siz iştirak eləyə bilərsiniz, dərindən onu sübut edə bilərsiniz, o yalanlara qarşı mübarizədə. Məsələnin ikinci tərəfi də var. Bilirsiniz, məsələnin ikinci tərəfi nədən ibarətdir? Siz mən, məsələn, Kəlbəcəri görmüşük. Siz mən Şuşanı görmüşük, Xankəndini görmüşük.
Amma bizim bir nəslimiz, gənc nəslimiz böyüyür ki, onlar torpaqlarımızın 20% o torpaqlarımızın sonra işğalından sonra da olublar. Onlar heç zaman getməyiblər, görməyiblər. Və biz gənclərimizi elə böyütməliyik ki, o düşüncə ilə, o ruhla onlar sanki Şuşanın Kəlbəcəri görüblər və siz onu dərindən bilmədən, siz bir şey dərindən bilmədən ona sahib ola bilməzsiniz. Bilirsiniz, bu sanki psixologiyada bir qanun uyğunluqdur. Siz əgər, məsələn, o qələminizi itirsəniz, nə qədər onu axtaracaqsınız? 5-10 dəqiqə. Deyəcəksiniz, onun qiyməti bəlkə 1 manatdır, 2 manatdır, 1 manatdır, 5-10 dəqiqə itirəcəksiniz. İtirdiyiniz cib telefonunuz olsa, siz bir gün adamlar rahat olar. Bir gün yox, 1-2-3 gün axtaracaqsınız, çünki onun qiyməti 200 manatdır ən azı. Düzdür. Maşınınızı itirsəniz, onu bir neçə ay axtaracaqsınız, çünki onun qiyməti ən azı bir 10 min manatdır, 12 min manatdır. Nədir? Bu dəyər anlayışıyla sizinsə. Bizim gənclərimizin içərisində o işğal olunmuş torpaqlarımız o qədər, o bizim dəyərli. Üçün ən dəyərlidir. Amma bunu bilmədən ki, biz nəyi itirmişik? Biz Kəlbəcəri itirəndə nəyi itirmişik? Kəlbəcərin içindəki tarixi abidələrimiz, onun strateji, Dədə Şəmşirin önəmi, oradakı bizim mədəniyyətimiz, mədəni abidələrimiz, Xan kəndində, Şuşada, Ağdamda, Xoca, bütün hamısında o torpaqlarımızda bizim gəncimiz əzbər bilməlidir. Yuxudan oyadanda da o bir Xocalını, bir Şuşanı, bir Kəlbəcəri soruşduğunuz zaman, Füzulini, Ağdamı soruşduğunuz zaman oradakı tarixi abidələrimizi, onun tarixini, tarixi abidələrimizi, oradakı böyük şəxsiyyətləri, oradakı mədəniyyətimizin bir parçasını, bunu əzbər bilməsi o sahiblənmə duyğusunu da gücləndirəcək. Və o sabah özünün güclü şəkildə həm psixoloji olaraq gücləndirəcək, bilgi olaraq gücləndirəcək və təbii ki, bu gəncimizi də onun uğrunda həm mübarizə aparmağa, daha da belə deyək, o deyir, ürək yanmasa gözdən yaş çıxmaz məsələn. Həm mübarizəsini daha da surətləndirəcək, həm də dünyaya daha çox yaymaq, həqiqətləri və yalanlara qarşı mübarizədə də daha çox iş görə bilmək və ideoloji və psixoloji olaraq da daha güclü olmasına imkan yaradacaq ki, o artıq biləcək ki, bu nə düşməndir? Bu düşmənin bu əməlləri sadəcə 20-ci əsrin əvvəlindən başlamayıb, bunların kökü var və s. və s. Onların hamısı çox ciddi şəkildə, ona görə də gənclərimizin, baxın, niyə tariximizi öyrənməlidirlər, bu tariximizi öyrənməlidirlər. Əsas məsələ budur. Və mən çox istəyərdim ki, Qənərə xanım, hal-hazırda bizim bir sujetimiz var. Samsunda, Türkiyənin Samsun şəhərində yerləşən 19 Mayıs Universitetində bizim Qənərə xanımın universitetin tələbələri ilə bir görüşü oldu və həmən o görüşdən hazırlanmış sujeti indi sizə təqdim edək, hörmətli tamaşaçılarımız, gəlin birlikdə izləyək. Türkiyənin məşhur universitetlərindən biri də Samsunda yerləşən 19 Mayıs Universitetidir. Universitetdə müəllim, professor və tələbələrdən, eləcə də Samsun ziyalıları və Azərbaycan nümayəndə heyətinin qatıldığı tədbirdə tarix boyu ermənilərin türklərə qarşı törətdikləri cinayətlərdən, soyqırım və qətliamlardan söz açıldı. 10 minlər insan qatil edildi o zaman Qafqaz İslam ordusu olmasaydı bugün Bakı falan hiç hayal bile edemezdik. Daha da çok kötü bir manzara olurdu. Ve insanımızı kurtardılar soygunlardan, o mezalimlerden. 1918'de Azerbaycan Cumhuriyeti kuruldu ama Cumhuriyet 2 yıl yaşadı sadece. Bu defa Sovyet işgali geldi. 88. yıl ise Ermenistan son darbeni vurdu, ne yaptı? Dünyanın gözü karşısında bir etnik temizleme politikası yürüttü. Türk kökenli bütün insanları bir kişini bile bırakmadan toparlayarak trenlere çıkın gelin dediler buradan. Ve o insanlar hep söz evlerinden çıkmak zorunda kaldı. Tədbirdə Qənərə xanım Paşayevanın həm müəllifi olduğu Xocalı, Qaradağlı və Bağanız Ayrım Soyqırımı kitablarının təqdimatı və imzalanması keçirildi. Alimlər və ziyalılar bu kitabların gənclərin ortaq tariximizi daha yaxından öyrənməsi üçün çox önəmli olduğunu vurguladılar. Qənərə xanım 19 Mayıs Universitetinin kitabxanasına müəllifi olduğu kitablarla bərabər Azərbaycan həqiqətləri, Qarabağ həqiqətləri ilə də bağlı çoxlu sayda kitab hədiyyə edərək gənclərə onları oxumağa səslədi.
Hörmətli tamaşaçılarımız, proqramımız davam edir və bu arada biz təşəkkürlərimizi bildirmək istəyirik verişimizə dəstək olan sponsorlarımıza. Ömür Klinikasının adını çəkmək istəyirik. Xüsusilə biz xanımlarımızın, hamilə olan xanımların nəzərinə yetirmək istəyirik ki, hamilə olan xanımlarımız hamiləlik dövründə mütləq müayinələrdən keçməlidir, xüsusilə qan müayinələrindən. Çünki qanda müxtəlif yollarla qana daxil olan viruslar var, mikroblar var ki, bax bunlar qana daxil olanda sözsüz ki, dünyaya sağlam körpə gətirmək mümkün olmur. Ömür Klinikasına müraciət eləsəniz, təbii yollarla, çox müasir müayinə vasitələri ilə sizin qanınızda olan bütün mikroblar və viruslar qısa bir zaman çərçivəsində aradan qaldırılacaq. Və xüsusilə bu müayinələrdən, bu təbii müalicələrdən sonra ümumiyyətlə qan saflaşır, hətta immunitet yüksəlir xanımlarda, hamilə olan xanımlarda və qan təzyiqi normallaşır. Bilirik ki, hamilə olan xanımlarda qan təzyiqi ilə bağlı bir çox problemlər üzə çıxır. Ona görə əzizlərimiz, hörmətli xanımlarımız, əgər siz hamilə xanımlarımızı nəzərinə yetirmək istəyirik ki, dünyaya sağlam övlad gətirmək istəyirsinizsə, mütləq bir baş çəkin Ömür Klinikasına, həm müayinələrdən keçin, həm də problemləriniz varsa, müasir yollarla, həm də təbii üsullarla bax bu müalicələrdən istifadə edin. Öz növbəmizdə Sanni mağazalarına da təşəkkürümüzü bildirmək istəyirik, çünki hər zaman Sanni qrup bizim tamaşaçılarımızın cibini nəzərə alır və endirim kampaniyaları həyata keçirdir. Siz təkcə şəxsiyyət vəsiqənizi götürüb Sanni mağazalarına yollanmaqla ürəyiniz istəyən malları ən aşağı kredit şərtləri ilə, faizsiz kreditlərlə, hətta ilkin ödənişsiz belə əldə edə bilərsiniz, xüsusilə tələbələr, kursantlar və hərbiçilər üçün ayrıca bir endirim paketi də var ki, mütləq istifadə edin. Gəlin də sizinlə bərabər ayrılaq reklamlara. Hörmətli tamaşaçılarımız, proqramımız davam edir və bu günləri bizim üçün, ümumiyyətlə, bütün azərbaycanlılar üçün ağrılı, acılı bir gündür. Kəlbəcərin işğal olunmasından 20 ildən çox bir zaman keçir. Aprel ayının 2-si 1993-cü il. Bax, bizim hər zaman öyrənəcəyimiz tarixlərdən biri də budur. Və mən bu kitabları sizin diqqətinizə yetirmək istəyirəm. Çünki elə Qənrə xanımın da söylədiyi kimi gənc nəsil tariximizi, töp keçən tariximizi öyrənmək üçün mütləq kitablara müraciət eləməlidir. Qənrə xanım Paşayevanın və Havva xanım Məmmədovanın birgə araya ərsəyə gətirdikləri Xocalı soyqırımı şahidlərin dilindən. Bu kitabın özəlliyi ondan ibarətdir ki, bu kitabda təkcə müəlliflər danışmır o hadisələri. Bu kitab bütünlükdə həmin hadisələri öz gözü ilə görən şahidlərin dilindən alınan o müsahibələrdən, o danışıqlardan, o söhbətlərdən araya ərsəyə gələn bir kitabdır. Şahidlərin dilindən olan bax bu kitab. Çox istəyərdim ki, gənclərimiz bax bu kitabları oxusunlar. Və Bağanız Ayrım, ermənilərin yapdığı soyqırımın qurbanı. Yəni təkcə biz soyqırım deyəndə Xocalını gözümüzün önünə gətirməməliyik. 1918-ci il Bakıda, Qubada, Kürdəmirdə, Lənkəranda və digər Azərbaycanın bölgələrində olan soyqırım deyil. Bax, Bağanız Ayrımda da soyqırım olub. Eləcə də elə Kəlbəcərin Ağdabanlı kəndində də soyqırıma uğrayıb həmin 93-cü ildə bu kənd. Özdə iki dəfə viran edilib bu kənd, yerlə yeksan edilib. Bütün kəndin əhalisi çoxu yandırılıb, çoxu öldürülüb, çoxu didərgin düşülüb və elə 130-dan çox da ev bir gecənin içərisində məhv olub. Bax, bu kitabları mütləq lazımdır ki, gənclərimiz oxusunlar və gəlirsiniz, mən o filmləri də Ağdabana toxundunuz. Bizim Kəlbəcər, gözəl Kəlbəcər rayonumuzun Ağdaban kəndində. Ağdaban kəndi çox böyük faciələr yaşamış kənddir və sizin də vurguladığınız kimi iki dəfə ermənilər tərəfindən bu ağır faciə yaşadılıb oradakı insanımıza. Və Ağdaban faciəsi ilə bağlı, Ağdabanda ermənilərin törətdiyi o vəhşiliklərlə bağlı film, bu hazırladığımız bir Azərbaycan həqiqətləri kataloqu var. Bu Azərbaycan həqiqətləri kataloqunda onun ingiliscəsi də hazırlandı ki, bütün dünyaya biz bunu yaya bilək və burada məsələn ingiliscəsini əgər açsaq, baxsaq görərik ki, ingiliscə kataloqunda siz Azərbaycancanı da aça bilərsiniz. Burada Xocalı soyqırımı, Qaradağlıda törədilən soyqırım, Quba soyqırımı və Ağdamda, Qafqazın o xarasiması ki, o film ki hazırlanmışdı, bizim çox yüksək səviyyədə hazırlanan film, biz icazəsini aldıq, o filmi də buraya qoyduq. Yəni, həm 20-ci əsrin əvvəli, həm 20-ci əsrin sonunda törədilən
ermənilər tərəfindən və 20-ci əsrin sonunda Ermənistan tərəfindən törədilən soyqırımlarla bağlı bu demək burada 4 filmdir, amma Azərbaycan kataloqunda 8 filmdir. Orada həm Bakıda, həm Qubada, həm Şamaxıda törədilmiş 20-ci əsrin əvvəlindəki soyqırımlar öz əksini tapır. Eyni zamanda Xocalıda, 20-ci əsrin sonunda Xocalıda, Qaradağlıda törədilən soyqırımla bağlı Şuşada ermənilərin törətdiyi vandalizm aktları, Şuşanın işğaldan əvvəlki vəziyyəti, sonra bütün necə tarix abidələrimiz, mədəni abidələrimiz məhv olunub və yenə dedim Ağdamla bağlı filmlər də öz əksini tapır ki, bizdə də əsas məqsəd də odur ki, bunu bütün həm təbii ki, Azərbaycanda bizim təşkilatımız Avrasiya Beynəlxalq Araşdırmalar İnstitutu İctimai Birliyi olaraq bunu Azərbaycanda həm biz böyük belə deyək məktəblərimizə, universitetlərimizə hədiyyə edirik, göndəririk gənclər təşkilatlarına və s. Amma onun əsas ingilis dili versiyasını biz Xarici İşlər Nazirliyimiz vasitəsilə səfirliklərə, diaspor təşkilatlarına, beynəlxalq təşkilatlara geniş şəkildə onların vasitəsilə yayılması üçün onun ingilis versiyasında yüksək səviyyədə hazırlanıb və belə kataloq albom şəklində belə deyək, buraxılıb. Yəni, burada ən önəmli məqamlardan bilirsiniz, siz dediniz biri bu kitabda, kitablar haqqında məlumat verdiniz. Birincisi, Xocalı soyqırımı şahidlərin dili ilə Havva xanım Məmmədova ilə bizim birlikdə hazırladığımız. Bu kitabın hazırlanmasında məqsəd burada biz yoxuq. Nə mənim, nə Havva xanım danışmır. Bu kitabı biz şahidlərin dilindən hazırladıq. Niyə? Önəmlisi nədən ibarətdir? Bilirsiniz, həm Xocalıda, həm Bağayın sayrım olsun, Qaradağlı soyqırımını yaşayan insanlarımız, onların bir çoxları, belə deyək, qətlə yetirilib, bir hissəsi isə o yaşadığı ağır, bəziləri əsir qürovluqda olublar, yaşadıqları ağır travmalardan, faciələrdən, bir hissəsi dünyasını çox tez dəyişirlər və bu çox önəmlidir ki, biz bu insanların, bu şahidlərin fikirlərini, bu şahidlərin ifadələrini kitab şəklində toplayaq, təkcə kitabda deyil, filmlər şəklində də toplayaq. Təkcə bugün üçün deyil, gələcək üçün də bu çox önəmlidir və dünyaya bunu yayaq. Yəni, bizim məndən daha da önəmli o insanların fikri daha çox təsir göstərir. Niyə onlar birbaş onun canlı şahididir? Çoxu kimsə anasını itirib, qardaşını bütün itirib, bacısını itirib, tək qalıblar. Bəli, evladını itirib. Ona görə biz bu kitabı Xocalı soyqırımı şahidlərin dili ilə bu kitab türk dilində də çıxıb, bəzi xarici dillərdə də çıxıb, Türkiyə dili onun yəni Türkiyə türkçəsində də nəşr olunub. Türkiyə türkçəsi və siz universitetlərə ilə hədiyyə etdiniz bax kitabın gənclərə ki, daha çox yayılsın deyə. Və eyni zamanda burada fotolar yəni fotolar çox ciddi materiallardır. Fotolarla bərabər həmin dövrdə xarici kütləvi informasiya vasitələri, məsələn, orada var Newsweek-dan tutun, Washington Post-a qədər Xocalı soyqırımı zamanı nə yazmışlar, onun orijinallarını, yəni orijinal olaraq onları götürərək ki, görsünlər. Yəni təkcə tərcümələri deyil, onun özünü belə deyək. Həm də Amerikan jurnalistləri, İngiliz jurnalistləri. Bəli, onlar hamısı beynəlxalq təşkilat, beynəlxalq bəzi təşkilatların oradakı fikirləri. Yəni, hər hansı bir xarici vətəndaş, elə öz vətəndaşımız, öz insanımız, amma hər hansı bir xarici vətəndaş aldığı zaman bu kitabı qısa zaman ərzində daha çox məlumat ala bilsin. Bağanız ayrım isə bu bizim Qazax rayonu istiqamətində. Bəli, bilirsiniz ki, kəndimizdir. Çox dəhşətli bir soyqırım həyata keçirilib və bunu biz Akif Aşırlı ilə Şərq qəzetinin baş redaktoru Akif Aşırlı dəyərli qardaşımız onunla bərabər hazırladıq. Getdik, bütün o kənd sakinləri ilə görüşdük, bir-bir söhbət elədik və bu kitabda Bağanız ayrım şahidlərin dili ilə. Burada da yerə şahidlər danışır, sənədlər danışır və burada ən önəmlisinə siz Ağdabanı biz danışdığımız zaman dedik ki, Ağdaban iki dəfə bu faciəni yaşayıb. Həm 20-ci əsrin əvvəllərində eyni zamanda 20-ci əsrin sonunda Bağanız ayrım da eyni həyatı yaşayıb. O zamanda o özü də bayram günlərində
Azərbaycan üçün önəmli bayram günlərində nə əziyyətlər verilib Bağanisarımda. Orada məsələn Məmməd Səid Ordubadinin Qanlı İllər əsərində onunla bağlı hissələr, yəni bəzi sənədlərlə bərabər bunlar da öz əksini tapıb və Bağanisarıma biz bunun üzərində önəmli dayandıq. Niyə dayandıq bu məsələyə? Çünki Ermənistan, ermənilər Ermənistan dünyanı aldatmağa çalışır. Bunların nədir məsələsi? Bizim bütün məsələmiz Qarabağ idi və biz Qarabağ ətrafı, Dağlıq Qarabağ ətrafı rayonları da Dağlıq Qarabağın təhlükəsizliyi üçün işğal eləmişik və s. və s. və s. kimi absurd şeylər. Amma əslində məqsədləri Azərbaycan torpaqlarının bir parçasını ələ keçirmək məsələsi idi. Və Qazax rayonu istiqamətində də Ermənistan Azərbaycanın hələ də 7 kəndini işğal altında saxlayır. Bağanisarım da daxil olmaqla bu insanların hamısı məcburi köçkün həyatı yaşayır Qazax rayonunda. Və biz bütün dünyaya bunu çatdırmaq ki, ermənilərin dərdi Qarabağ, təkcə Qarabağ deyildi, Dağlıq Qarabağ deyildi. Onların dərdi Azərbaycan torpaqlarının bir hissəsini işğal etmə anlayış olub və Bağanıs ayrımı da, yəni o bizim Qarabağ və Qarabağ ətrafı torpaqlarımızla bərabər ki, işğal altındadır, o 7 rayonumuzu da mütləq diqqətdə hər zaman çatdırmaq və orada törədilən soyqırımı da dünyaya daha çox çatdırmaq istiqamətinə bir dəstək olsun deyə bu kitab, bu kitabın da həm Türkiyə türkcəsində var, həm ingiliscəsi və eyni zamanda biz bunun saytını da hazırladıq. Bağanis ayrımla ki, elektron variantda bu materialları və s. və s. götürülə bilsin təşkilatımız. Belə eyni kitab Qaradağlı soyqırımı ilə bağlı. Biz Xocavənd rayonunun icra hakimiyyətinin bu məsələdə çox böyük dəstək oldu, çox sağ olsunlar və oranın əməkdaşı Şaiq müəllimlə bərabər biz eyni kitabı Qaradağlı soyqırımı şahidlərin dilindən, o da artıq müxtəlif dillərə hazırlanaraq yayılması üçün və Qaradağlıda, Xocavənd rayonunda Qaradağlıda Ermənistanın törətdiyi o vəhşilikləri bütün dünyaya o soyqırımı çatdırmaq üçün bu bir hesab elədik ki, tanıqların, şahidlərin dilindən. Çünki artıq hər bir xarici vətəndaş bu kitabı oxuduğu zaman deyə bilməz ki, burada hansısa doğru olmayan bir məsələ var. Çünki bunu danışan insan o kəndin sakinidir. Sanki biz bu kitabı onlar yazdı, biz onların dili ilə yazmışıq. Və bu insanlar ailəsini itirib, yaxınlarını itirib və ya əsir və girovluqda o dəhşətləri yaşayıblar. Ona görə də bu cür düşünürük ki, şahidlərin məsdili ilə olan kitabların fotoları ilə, özü də hamısının fotoları ilə qoyduq, yaxınlarını itiribsə onların fotolarını da qoyaraq ki, bunların hamısı xaricdə hər hansı bir şəxs bu kitabı aldığı zaman onun hər hansı bir düşüncəsində bir tərəddüd daha çox inandırıcı olacaq. Və Qəlil xan, gerçəklikləri daha yaxşı görüb qavraya bilsin. Sizin həmişə çıxışlarınızda, ümumiyyətlə bax yazdığınız, araya ərsəyə gətirdiyiniz kitabları da həmişə nəyə diqqətimi çəkir? Bizim çox jurnalistlərimiz var ki, ümumiyyətlə bax danışanda hər hansı bir hadisələr haqqında soyqırım sözündən əlavə deyirlər, məsəl üçün, faciəsi, Xocalı faciəsi, məsəl üçün, Bağanis ayrım, qətliyamı. Əslində siz həmişə çıxışlarınızda deyirsiniz ki, soyqırım sözünü mütləq işlədin. Çünki qətliyam, faciə başımıza gətirilənlər yox. Bəli. Bax, 18-ci ildə hətta deyəsə Musa müəllimin, bax, Musa Qasımlının bu kitabında var idi o söz. Yazılıb ki, 18-ci ildə bir ingilis tədqiqatçısı Bakıdaymış. Bəs o yazıb ki, ermənilərdən əgər bir nəfər ölsə, o bir nəfər ölünün erməni ölüsünü bütün dünyaya car çəkə bilirlər. Amma kütləvi surətdə müsəlmanlar, o vaxt ki, bizə müsəlmanlar deyə müraciət edirlər, müsəlmanlar kütləvi surətdə öləndə onlar bir kəsə bunu deyə bilmirlər. Bax, bu kitapların özəlliyi odur ki, biz bunu soyqırım olaraq tanıdırıq. Mən bunu bütün hər yerdəki çıxışlarımda, siz Türkiyədə tədbirlərdə iştirak edirdiniz, siz və çəkiliş qrupunuz. Mən Türkiyədəki bütün tədbirlərdə də, xaricdə də deyirəm ki, və bunu mən sadəcə öz fikrim olaraq demirəm, bütün dünyada qəbul olunmuş, yəni beynəlxalq ictimaiyyət tərəfindən beynəlxalq hüquqla təsbit olmuş 1948-ci ildə soyqırım nədir? Nədir? Bunun beynəlxalq aləmdə artıq açıqlaması var, bir tərifi var. Tərifi var. Və bunu götürüb baxdığınız zaman ermənilərin Xocalıda, Bağanisayrımda, Ardabanda, Kəlbəcərdə bunları törətdikləri bir soyqırımdır. Və bu soyqırımları Ermənistan məhz 1948-ci ildə bu qəbul olunandan sonra soyqırımla bağlıdır.
bu hallar bundan sonra törədiblər. Və bu görünür nədir? Ermənistan bunu açıq şəkildə özlərinin yazarları, bilmirəm jurnalistləri açıq şəkildə niyə azərbaycanlılar, yəni türk insanı, Azərbaycan türkləri, niyə orada biz onları qətlə yetirirdik, niyə onlar bu cür vəhşiliklə qətlə yetirildi sözünü açıq şəkildə deyirdilər. Yəni nə üçün eləyirlər? Bu deyir etnik, hər hansı bir etnik, belə deyək, qrupa qarşı, hər hansı bir etnik, dini qrupa qarşı bilərəkdən onları yox etmək məqsədi ilə törədilirsə, bunun adı bir soyqırımdır. Və azərbaycanlılar onlar erməni açıq şəkildə yazdılar. Zori Balayanın yazdıqları və s. ki, biz belə, onları bəli. Türk olduqları üçün qətlə yetirirdik və bu bir etnik qrupa qarşı bilərəkdən bu cür vəhşiliklər, bu bir soyqırımdır. Ona görə də mən hər yerdə deyirəm ki, bunun təsbit olunmuş adı var bu əməllərin, bu bir soyqırımdır. Ona görə də xaricdəki mən Türk kökənli insanlarımız olsun, bəzən getdiyim hər yerdə ki, bunun adı bir soyqırımdır. Bu bir faciə deyil. Düzdür, mən də çox istəyərdim ki, bizim jurnalistlərimiz də hər zaman bax, məqalələrində, çıxışlarında bunu vurgulasınlar. Yəni, bunlar faciə qətliyam deyil, bunlar Qəndər xanımın da dediyi kimi soyqırımdır. Və hörmətli tamaşaçılarımız, biz bu arada sizinlə bərabər ayrılmaq istəyirik. Səda İnformasiya xidmətinə Azərbaycanda və xaricdə baş verən ən son yeniliklərdən sizinlə bərabər xəbər tutaq. Və sonra yenidən səhər çağında sizinlə görüşürük və hörmətli millət vəkilimizlə söhbətimizi yenidən davam etdirəcəyik. Proqramımız davam eləyir, hörmətli tamaşaçılarımız və bu günləri biz səhər çağı proqramında hörmətli millət vəkilimiz Qəndərə xanım Paşayeva ilə birgə ilə Xocalının işğalı günündən 1993-cü ildə aprelin 2-sində Xocalının işğalı günü ilə bağlı danışıq və mənə elə gəlir ki, bu günləri biz mütləq Qənirə xanım Kəlbəcər uğrunda gedən o döyüşlərdə, o savaşlarda milli qəhrəman olan oğullarımızın adını mütləq anmalıyıq. Mən çox istəyərdim ki, Şahlar Şükürovun adını çəkək polis mayoru idi və Azərbaycanın milli qəhrəmanıdır. Sərdar Səfərov yenə Kəlbəcərdə doğulub boya başa çatıb və Kəlbəcər uğrunda gedən döyüşlərdə həlak olub müstəntiq idi. O da Azərbaycanın milli qəhrəmanıdır və Yunis Nəcəfov. Bunlar hər üçü Kəlbəcərdə doğulub boya başa çatmış insanlardır və Kəlbəcər uğrunda gedən döyüşlərdə qəhrəmancasına həlak olublar. Biz onların ruhu qarşısında baş əyirik. Həm milli qəhrəmanlarımızın, həm şəhidlərimizin ruhu qarşısında baş əyirik və mən çox istəyərəm ki, təkcə elə bir bugün yox, aprelin ikisindən ikisinə yox, müxtəlif günlərdə bu qəhrəmanlarımız da daxil olmaqla, yəni milli Kəlbəcərin, Kəlbəcər uğrunda döyüşlərdə gedən milli qəhrəman olan insanlarımız, şəhid olan qardaşlarımızla bərabər, ümumiyyətlə torpaqlarımızın, ərazi bütövlüyümüz uğrunda şəhid olan, qəhrəman olan bütün insanlarımızla, qardaş bacılarımızla bağlı filmlər bizim ekranlarımızda, televiziya ekranlarımızda çox tez-tez nümayiş olunsunlar. Məsələn, Qəhrəman İbad haqqında elə sizin müəllif olduğunuz bir film vardı. Bizim təşkilatımızın bir silsiləsi, Milli Qəhrəmanlar silsiləsi vardı. O silsilə içərisində Azərbaycanın bir neçə milli qəhrəmanı haqqında filmlər çəkilib və bu silsilə çəkilməkdə də davam edir. Yəni, bizim məqsədimiz nədən ibarətdir? Bizim məqsədimiz qəhrəmanlarımızı gənclərimizə daha yaxından tanıtmaqdır. Və bu qəhrəmanlarımızı tanıtmaqda məqsəd gənclərimizin onlardan bir şey öyrənməsidir. Çünki qəhrəmanlarımızın həm qarşısında, şəhidlərimizin qarşısında bu bir vəfa borcumuz olmaqla bərabər gənclərimiz onlardan öyrənməlidir. Bizim 19 yaşında milli qəhrəmanımız var, bizim 21 yaşında milli qəhrəmanımız var ki, siz onların həyatını, onların o keçdiyi yola baxdığınız zaman gənclərimizin onlardan öyrənəcək o qədər çox şey var. Vətən sevgisi, torpaq sevgisi, millət sevgisi. Ona görə mən, məsələn, biz o filmləri, çəkdiyimiz filmləri televiziya kanallarına göndəririk və heç bir şey istəmirik qarşılığında. O filmlər Azərbaycan Həqiqətləri seriyasıdır. Bununla bərabər Milli Qəhrəmanlar seriyasını da göndəririk və heç bir şey istəmirik. Sadəcə biz veririk sizə bunu hədiyə olaraq. Nümayiş etdirin, insanlarımıza qoy onun bir, belə deyək, gənclərimizə, böyüyən gənclərimizə təsir olsun deyə. Və mən buradan bir də çağırıram ki, yəni o filmləri təkcə sadəcə bizim təşkilatın deyil, ümumiyyətlə təşkilatların, müxtəlif təşkilatların hazırladığı filmlər bu istiqamətdə bunlara daha çox yer vermək lazımdır ki, gənclərimizə təsir etsin. Çünki videoların
görüntünün təsiri daha kitabdan da daha çoxdur. Və nəzərə alsaq ki, bugün dünyanın hər yerində, o cümlədən Azərbaycanda da gənclərimiz kitabdan oxumaqdan daha çox televiziya ekranlarına, daha çox zaman ayırırlar qarşısında keçirməyə. Ona görə də televiziyanın imkanlarından gənclərimizə bu istiqamətdə qəhrəmanlarımızı tanıtmaq, şəhidlərimizi mütləq bu çox önəmlidir. Amma bir şey də burada toxunacağım qısa şəkildə. Biz kitabları, bayaq kitabı da danışdıq, filmləri də. Kitabların hazırlanmasında da, filmlərin hazırlanmasında da diqqətli olmalıyıq. Mən Tarix İnstitutunun rəhbəri, bizim millət vəkilimiz hörmətli Yaqub müəllimin o fikrini, o çağırışını dəstəkləyənlərdən də ona hər zaman bu fikirlə çıxış edənlərdən biriyəm ki, yazılan kitablar əgər kitabsa, bunu tarixçilər baxsınlar. Ki, filmlər hazırlanırsa, buna mütəxəssislər baxsınlar. Özəlliklə o kitablar, o filmlər sabah başqa bir dillərə kiminsə imkanı var tərcümə edirsə, sabah gedib hansısa doğru olmayan bir fakt bizim əleyhimizə işləyə bilər. Filmlər hazırlandığı zaman, əgər buna əziyyət çəkirlərsə, mütləq onun tərcümə olunduğu xarici dildə ciddi mütəxəssisin buna tərcümə etməsi, dil daşıyıcısı tərəfindən səsləndirilməsi. Çünki bunlar niyə hazırlanır ki, biz daha çox tanınan həqiqətlərimizi yaya bilək. Ona görə bu məsələlərə çox önəm verməliyik. Və görüntünün dünyadakı təsiri o qədər böyükdür ki, bilirsiniz, məsələn, Yahudi faşist Almaniyasında Yahudilərə qarşı törədilmiş o soyqırımdan bağlı kitab oxumayan heç bir insan, məlumat olmayan heç bir insan bir pianist filminə və ya Şindlerin siyasına baxaraq çox böyük bir təsirdir. Və bizim üçün də çox önəmlidir ki, biz həm sənətli filmlərimizin sayını artıraq, o bizim belə deyək, soyqırıma məruz qalan insanlarımızın ailələri, yaxınları, o şahidlərimiz onu görüblər. Həm sənətli filmlər şəklində, amma keyfiyyətli sənətli filmlər. Həm də bizə çox ehtiyac var ki, Azərbaycana bizim bir bədii film ki, onu bütün beynəlxalq səviyyəyə çıxaracağımız bir həyat hekayəsi üzərindən bir bədii filmə çox ehtiyacımız var. Ermənilər öz yalanlarını belə bir bədii filmlər çəkərək, film çəkərək yayırlar. Biz öz gerçəklərimizi, həqiqətlərimizi, çünki bədii filmin təsiri çox böyükdür. Sənədli filmin də təsiri çox böyükdür. Və mən dostlarımıza çağırıram ki, sənədli filmləri də hazırlayanda daha çox tarixi, qoyun insan faktoru, insanın faciəsi üzərindən, insan ağrısı üzərindən, insan üzərindən o filmlər hazırlansın. Biz Quba soyqırımı ilə bağlı filmi hazırlayanda bir anamızın həyat hekayəsi üzərindən getdik. Dünyaya gələndə, o dünyaya gələn günü atasını da, anasını da erməni silahlı o birləşmələri, o quldurlar qətlə yetiriblər. Bir 16 yaş, 18 yaşında bir qadın ona sahib çıxır, qonşuluqda böyür. Bu qadın neçə yaşı var, indiyə qədər heç zaman doğum gününü qeyd eləmib. Çünki o doğum günündə əzizlərini itirib, doğum gününü gedir, günün tarixini bilmir. Xəstəxanada yeni doğulan uşaqlarla və dua edir ki, bu uşaqlar atasız, anasız böyüməsin və bu qadın bu yaşa qədər atanasının qəbrini axtarıb. Ki, heç olmasa mənim atamın, anamın qəbri hardadır. Və mənim yadımda da o film Kaliforniyada nümayiş olunmuşdu. Sonra bizim baş konsulluqdan mənə zəng elədilər ki, İngiliscə nümayiş olunanda insanlar deyir, o qədər təsirlənmişdir, hər millətdən insanlar vardı. Ən çox onlara təsir edən o insanın ağrısı idi ki, bir insan öz ad gününü, doğum gününü qeyd etməkdən məhrum olub, öz atanasının qəbrini belə yerini tapmaqdır. Bu çox böyük bir faciədir və bunun arxasında gedilən faktlar, o tarixi detallar onların yaddaşında daha çox təsir qoyurlar. Ona görə biz YouTube-da bu cür filmləri ümumiyyətlə hazırlamaq, sosial şəbəkələrin, YouTube-un və s. imkanlarından geniş də istifadə etməklə bu həqiqətləri daha çox yaya bilərsiniz. Bax, Qəyənir xanım, siz çox gözəl dediniz ki, bir bədii film, möhtəşəm bir bədii film çəkilər. Mənim fikrimə bilirsiniz həmən anda nə gəldi. Elə bax, Kəlbəcərin Başlı Bel kəndindən Dəli Dağın bir mağarasında 4 ay müddətində Kəlbəcərin işğalından sonra 64 nəfər bir mağarada yaşayıblar və onlar 4 ay orada zülüm çəkiblər, nə zülümlər görüblər və həmən insanlardan hal-hazırda Bərdənin kəndlərində yaşayan adamlar var. Bizim rejissorlarımız o adamlarla görüşə bilərlər və çox belə möhtəşəm bir bədii film alırlar, çünki insanlar görüblər bu şahidlərin dili ilə bu mütləq sənətli filmlərə mütləq, çünki yenə deyirəm, görüntünün təsiri çoxdur. Daha çoxdur. Və bax, deyirsiniz, görüntünün təsiri çoxdur. Yəni, kitabda oxumaqla o insanı dinləmək,
görüntü olaraq bu çox daha çox təsir olur. Mən də hörmətli tamaşaçılarımız diqqətinizə yetirim ki, bax, bu yaxın vaxtlarda biz Türkiyənin Qazi Universitetində qonaq olanda oradakı görüntülərdən daha çox təsirlənmişdim. Təkcə mən yox, ümumiyyətlə Qənirə xanımın başçılığı ilə Azərbaycandan gedən bütün nümayəndə heyətimiz. Gəlin də sizinlə bərabər sujetimizi izləyək. İzləyəndən sonra siz də elə mənim fikrimə şərik olacaqsınız ki, oradakı izdiham doğrudan adamı təsirləndirirdi. Qazi Universitetindəki izdiham bizi heyrətə saldı. Həm Azərbaycanlı tələbələr, həm də türkiyəli tələbələr universitetin həyətində əllərində bayraqlar yürüşə çıxmışdılar. Gözlərimiz yaşardı. Bu birliyin, həmrəyliyin sübutu idi. Qarabağa, Xocalıya ədalət deyib yürüyən gənclik elə bu anda səfərbərlik elan olunsaydı, Qarabağ üzərinə yürüyərdi. Buna heç şübhəniz olmasın. Universitetin qarşısında sinələrində Xocalıya ədalət yazılan bayrağımızın rənglərində geyinən tələbələrin Xocalı yazısı da diqqətimizi çəkdi. 254 tələbə ilə birgə Xocalı sözünü yazdılar. Bu tədbir Azərbaycan və Türkiyə Dostluq Cəmiyyətinin dəstəyi ilə birgə hazırlanmışdı. Gənclərin hər biri bir qazi idi. Çünki bugündən sonra bu vəzifə artıq bu gənclərin üzərinə düşürdü. Qazi Universitetinin 80 minlik ailəsi, müəllim, professor və tələbə heyəti bir ağızdan haykırırdı. Xocalıya, Qarabağa, ədalət. Hörmətli tamaşaçılarımız, mən Qənirə xanım, uşaqların bax o əyinlərinə geyindikləri Azərbaycanın bayrağının rəngində olan bax bu köynəkləri də elə gətirdim ki, həmən gündən qoy bizdə Azərbaycanda da o Qazi Universitetinin tələbələrindən bir yadigar olaraq qalsın. Mən də sizin elə televiziya ekranlarının bu günləri həm Samsun Universitetində, həm də Qazi Universitetində keçirilən Qarabağımızla bağlı keçirilən tədbirləri siz göstərdiniz. Mən həm Samsun Universitetinin rəhbərliyinə, bütün kollektivinə, tələbələrə, eyni zamanda Qazi Universitetinə çox təşəkkür edirəm ki, onlar bu məsələdə gənclərimizin daha çox bilik əldə olunması üçün bu tədbirləri, konfransları təşkil eləmişdilər və biz də burada iştirak edib həm çıxışlarla, həm də kitablar, materiallar şəklində daha geniş fikirləri yayırdıq. Amma ən önəmlisi ondan ibarətdir ki, siz də iştirak elədiniz. Türkiyənin bir çox bölgələrində bu tədbirlər həyata keçirildi və biz onu daha da genişləndirməliyik. Malatyada, Malatya Universiteti, Elazığda, bəli, İnönü Universiteti, Elazığda, Fırat Universitetində bu geniş şəkildə oldu. Girəsun Universiteti bu ev sahibliyi etdi. Ondan Bilkənd sonra Bilkənd Universitetində çox geniş şəkildə qeyd etdi. Bir çox universitetlər bölgələrdə. Bu çox önəmlidir. Çünki mən hər zaman universitetlərə böyük önəm verirəm, açıqcası. Çünki universitetlərdə böyüyən gəncliyimiz, aydın gəncliyimiz, ziyalı gəncliyimiz yetişir. Və biz bu gəncliyimizin, mən oradakı çıxışlarımda da vurğuluyordum, Qarabağ problemi, Xocalı soyqırımı, Qaradağlı və s. Bunlar təkcə Azərbaycanın məsələsi deyil, Azərbaycanın problemi deyil.
bu Türk dünyasının məsələsidir və Türk dünyasının problemidir. Ona görə də harada doğulub, harada yaşamasından asılı olmayaraq Türk kökənli gənclərimiz bu məsələni bilməlidir və bu məsələdə birlik bərabərlik içərisindəki biz müzakirə mübarizəmizi aparmalıyıq. Ona görə də gənclərin birgili olması üçün həm bu konfransların keçirilməsi, biz orada nə qədər kitablar, materiallar, Bəli. Təkcə mən öz müəllifi olduğum deyil, ümumiyyətlə Azərbaycan həqiqəti ilə həm kitabxanalara hədiyyə elədik, həm eyni Maraqlıdır zamanda... Maraqlıdır ki, növbəyə dayanırdılar o kitabları əldə eləmək bu, üçün. Bu məni sevindirirdi, bilirsiniz. Amma mövzu, məni heyrətləndirirdi, mövzu acı olsa da məni sevindirirdi ki, gənclərimizdə belə bir diqqət var, istəyirlər oxumaq, istəyirlər öyrənmək və o bizə bir stimul verir ki, digər bölgələrimizə də bu mövzunu çıxaraq. Eyni zamanda bilirsiniz, bu nə qədər bölgələrimizdə bu mövzular olursa, müzakirələr, çünki biz universitetlərlə bərabər bələdiyyələrlə, bələdiyyə sədrləri ilə görüşürdük, oradakı yerli mətbuatla görüşürdük, ziyalılarla görüşürdük və s. Bu müzakirələrin sonunda bir hansı da bir nəticələr də olur. Mənim yadımdadır, mən ilk dəfə uşaq bölgəsinə gedəndə, biz uşaq bələdiyyə başqanı ilə görüşəndə, biz ondan bu məsələni qaldıranda ki, Xocalı soyqırımına bir abidənin qoyulması, Qarabağla və s. və s. O diqqətlə dinləmişdim bu məsələni və söz vermişdi ki, elə biz bu məsələni mətbuat, mediada var idi Türkiyənin, edəcəm. Bu illəri uşaqda o abidə qalxdı, biz sevindik. Bu dövlətimizin apardığı işin nəticəsidir. Cənab prezidentin rəhbərliyi altından aparılan işin nəticəsidir. Keçə öyrəndə belə bir gözəl Xocalı şəkildə abidəsi. Bəli, həm orada bu işlər aparıldı və Xocalı abidəsi, Qızılca hamamda Ankara'da Xocalı abidəsi ilə bərabər muzeyin yaradılması. Bu, yenə vurğuluyuram ki, bu cənab prezidentin rəhbərliyi altında dövlətimizin bu istiqamətdə apardığı işlərin nəticəsi, dünyanın müxtəlif yerlərində Xocalı soyqırımının tanınması, Qarabağ həqiqətlərinin daha geniş şəkildə tanınması məsələsi və biz hamımız bir şeylərdə bir töhfələr verməliyik bu istiqamətdə. Məsələn, Adana'dakı konfransımızda siz orada iştirak eləyirdiniz. Konferans çərçivəsindəki ilə hər kəs oradaydı. Mən elə tribunadan bələdiyyə başçısı da iştirak eləyirdim. Mən bizim sizdən dedim xahişimiz odur ki, burada bir Xocalı abidəsi ucaldılsın. Bu bir burada bunun ucaldılması, məsələn, digər hər bölgədə nədir gənclərimizə çox önəmli bir təsir edir. O gənclər, böyüyən gənclər bu abidə nədir? Bu abidənin tarixi nədən ibarətdir? O öyrəndiyi zaman, bildiyi zaman onu daha belə deyək, daha çox öyrənəcək. Və eyni zamanda o abidənin orada olması, niyə bu abidə buradadır? Çünki bu bizim insanımıza qarşı törədilib deyə bu məsələdə o belə deyək, ona onun təsir imkanları daha fərqli olacaq. Bilirsiniz, biz bunu ona görə də Türkiyənin hər bölgəsində, indi biz yaxın günlərdə yenə bir neçə universitetlərdən, bölgələrdən belə bir dəvətlər var və ya əməkdaşlıq çərçivəsində bu işlər olacaq ki, bəzi universitetlərdə də yenə tədbirlər olacaq bizim işğal olunmuş ərazilərimizdə Qarabağ məsələsi ilə bağlı konfranslar. Təkcə Türkiyədə deyil, Kuzey Kıbrıs'dan dəvət gəlib orada, Türkiyənin, Türk dünyasının başqa bir bölgələrində. Biz ilk öncədə Türk insanına bu məsələni daha dərindən çatdırmalıyıq ki, onlar sahiblənsinlər. Çünki yenə deyirəm, bu problem Türk dünyasının problemidir. Və biz əgər Türk dünyasının gəncliyi bu mövzunu daha çox bilərsə, sahiblənərsə və biz mübarizədə vurğuladığım kimi təkcə Azərbaycan insanı, Azərbaycan türkləri deyil, Türk millətinin mənsubları, yəni Türk harada doğulub yaşamasından asılı olmayaraq milyonlarla insan, on milyonlarla insan bu məsələnin arxasında daha çox dayanarsa, o zaman bizim mübarizəmiz bu istiqamətdə daha da güclənər, daha da artar. Təbii ki, dünyanın hər yerində bu həqiqətləri daha çox genişləndirəcəyik, daha çox söyləyəcəyik və ölkəmizdə yenə vurğuluyuram. Həm Leyla xanımın rəhbərliyi ilə Xocalıya Ədalət Kampaniyası, Bəli. Mehriban xanımın rəhbərliyi ilə Heydər Əliyev Fondunun gördüyü işlər, bunlar çox böyük işlərdir ki, dünyanın hər yerində həqiqətlərimizi daha çox yayaq və Türk dünyasında daha çox yaymaq isə bizə ona görə lazımdır ki, biz buradakı qardaşlarımızla bu bizim bizə qarşı törədilən bir soyqırımdır bu hadisələr. Eyni bir millətə qarşı törədilən. Və biz hamımız bu istiqamətdə birlik bərabərlik içində mübarizə aparacaq deyə Türk gəncliyinə daha çox məlumatların aparılmasına ehtiyac var. Ona görə də və Neft şəhərdə olanda, məsələn, bu yaxınlarda bu məsələ mənə bələdiyyə başçısı telefonla danışanda vurğuladı ki, Qarabağ
küçəsinin açılışını böyük bir xiyaban kimi həyata keçirəcəklər. Yəni, bunlar çox önəmlidir və biz digər qeyri-hökumət təşkilatlarından dostlarımız hamısı getdiyimiz zaman, təbii ki, hər birimiz daha çox bu məsələləri qaldırdığımız zaman, danışdığımız zaman bunun təsirləri olur və biz dövlətimizin vətəndaşı olaraq bu məsələdə hamımız aktiv iştirak etməliyik. Amma Nuranə xanım, məsələnin bir bunların nə qədər önəmli olduğunu aydınlatmaq üçün mən Türkiyədəki çıxışlarımda da bunu vurğuluyurdum. Bu misalı çəkərək vurğuluyurdum ki, mən yadımdadır ki, İsrail-Fələstin münaqişəsi ilə bağlı mən bir film hazırlayırdım. Çox gözəl televiziyada misaldır. Onu dəfələrlə deyin, mən sizdən rica eləyirəm, Qənir xanım. Hər çıxışınızda o misalı çəkin siz. Bilirsiniz, orada mən Fələstin tərəfinə keçdim. Oranı dinlədim, oradakı insanları, siyasətçiləri dinlədim. İsrail tərəfində çəkilişlərimi apardım və çəkilişimi bitirdikdən sonra bir müəllimə idi, orta məktəbdə bir müəllimə xanım idi. Mən bir kameranı söndürəndən sonra ondan soruşdum ki, siz bu gücü hardan alırsınız? Bu qədər böyük bir gücü hardan alırsınız? Və o çox barışmaz bir mövqe tuturdu Qudüs məsələsində və ya onlar Yerusəlim deyir Qudüs məsələsinə. O bilirsiniz mənə nə dedi? O dedi ki, siz bilirsiniz dedi, mən İsraildə doğulmamışam. Mənim atam da İsraildə doğulmuyub. Biz Amerikada doğulmuşuq. Amma siz bilirsiniz dedi, bütün Yahudi ailələrində biz ailəcə bir yemək yerdik, dostlar gələrdi və s. bir yemək yerlərdi və s. O süfrəni toplayanda nə deyərdilər? Bilmirdim, xeyr bilmirəm dedim, nə deyərdilər? Dedi ki, deyərdilər ki, gələn süfrəmizi yeni quracağımız, onlar Qudsə Yerusəlim deyir, Yerusəlimdə deyir, açaq. Bununla deyir, bütün o məclisi bitirərdilər. Və mən deyir, balaca uşaq idim. Mən görürdüm ki, bizim deyir, ailəmizdə atamın anası oturub o məclisdə, həyat yoldaşı oturub, balaları olaraq biz oturmuşuq və s. Bu, o Qudüsə yenə deyirəm, onlar Yerusəlimdir. Bu Yerusəlim nədirsə, mən heç bilmirəm, onu görməmişəm də, getməmişəm, görməmişəm. Amma bu nədirsə, bu demək bizim ailəmiz üçün o qədər önəmlidir ki, hər şeydən önəmlidir. Mənim atamın anasından, atam öz anasından, həyat yoldaşından, evladından da daha çox bu məsələnin üzərində danışır və biz süfrələrimizi də orada açmağı, yəni bax, biz orada açmağı arzuluyuruq. Biz belə böyüdülmüşük, dedi. Siz dedi, mənə dedi, nə danışırsınız danışın, nə tarix danışırsınız danışın, dedi. Bunlar dedi, önəmli deyil, biz belə böyüdülmüşük. Biz mənim bu məsələni çəkməkdə məqsədim başqa bir məqsəd deyil. Mənim məqsədim ondan ibarətdir ki, Kəlbəcər, bugün biz Kəlbəcərdən danışırıq. O gözəl Kəlbəcərdən. Kəlbəcər təkcə Kəlbəcərlərin ailəsində xatırlanmamalıdır, yad edilməməlidir. Kəlbəcər bizim bütün ailələrimizdə, Qarabağ, Xankəndi, Şuşa, bütün o torpaqlarımız bizim bütün ailələrimizdə hər zaman çox tez-tez xatırlanmalıdır. Biz o süfrələrimizi toplayanda artıq süfrəmizi yedik, Allah artırsın, Allahdan arzumuz, duamız odur ki, və hamımız da bunun üçün çalışmalıyıq ki, bax, gələn süfrələrimizi yeni işğaldan azad edəcəyimiz, yeni quracağımız İnşallah. Kəlbəcərdə, Şuşada, Xankəndində, Xocalıda, bütün o gözəl torpaqlarımızda qeyd edək deyə. Biz bütün bu düşüncələr ailələrimizdən başlasa, o böyüyən uşaqlar, ailələr, onlar, mən o Şuşanı görməmişəm, amma o Şuşa nədirsə, o Kəlbəcəri görməmişəm. Amma o demək ki, bu nə qədər önəmlidirsə ki, bizim ailəmiz gələn süfrəsini isti evindən daha çox Kəlbəcərdə açmaq arzuluyur. Və bunu təkcə Kəlbəcərlilər yox, bunu Azərbaycanın hər bir bölgəsindən doğulmuş ailələrimiz etməlidirlər ki, Şuşada açmaq istəyir. Demək, bu bizim üçün ən dəyərlidir, ən önəmlidir. Bununla böyütdüyümüz uşaqlar daha da güclü olacaqlar və orada bir kənd var, gedəməsək də, görəməsək də, o kənd bizim kəndimizdir və heç kəs onu bizim əlimizdən ala bilməz düşüncəsi ilə böyüyəcəklər. Və biz uşaqlarımızı da güclü, bu günlərdə də ağlaşma ruhunda yox, güçsüzlük ruhunda yox, mübariz ruhdakı o torpaqlarımız işğal olunub, amma o bizim torpaqlarımızdır və biz onu azad etməliyik və edəcəyik. Başqa bir yol da yoxdur ki, biz hansı da tərəddüd şübhə ilə də olmayacaq. Mən əminəm ki, biz Ali Baş Komandanın, Cənab Prezidentin rəhbərliyi ilə
torpaqlarımızı işğaldan azad edəcəyik və o süfrələrimizi də Kəlbəcərdə quracağıq. Bayramlar, bayrağımız da Kəlbəcərimizdə gözəl şəkildə dalğalanacaq. Amma mən bir şey də söyləmək istəyirəm. Biz təkcə bu məsələni bugünkü işğal altında olan torpaqlarımızla da məhdudlaşdırmalıyıq. Biz uşaqlarımızda ailəmizdən, məktəbimizdə daha da geniş şəkildə, ailəmizdə daha geniş şəkildə, kütləvi informasiya vasitələrimizdə uşaqlarımıza Zəngəzurumuz, Göyçəmiz, İrəvanımız, onlar bizim torpaqlarımızdır. Və bizim uşaqlarımız onları da hər zaman sahiblənmə ruhunda böyüməlidir. Bəli, orada bir bölgə var, orada bir kənd var. Ora mən gedə bilmirəm, amma o mənimdir. O sahiblənmə düşüncəsi və psixologiyası o nə vaxt ki bizə çatsa, bəli, bax, onda bəlkə biz torpaqlarımızı işğaldan azad edəcəyik. Türkiyədəki bizim bu tədbirlərimiz də ki, bu son səfərimizdə siz də o səfərdə idiniz. Çox təşəkkür edirəm ki, gözəl iştirak elədiniz, həqiqətləri yayılmasında çox gözəl rol oynadınız, öz rolunuzu demədiniz. Jurnalistlər arasında olsun, insanlarımız arasında olsun. Amma bu bir 15-dən artıq bölgədə bu tədbirlər oldu. Biz bunu hamımız hara gediriksə, fərqi yoxdur. Hara gediriksə, mənim yadımda da bununla bitirmək istəyirəm. Rəhmətlik milli liderimiz Heydər Əliyev biz jurnalist olanda bu söz demişdi. Hara gedirsiniz, Azərbaycan xəritəsi üzərinizdə olsun. Hara gedirsiniz, Azərbaycanla bağlı, Azərbaycan həqiqətləri ilə bağlı məlumatlar üzərinizdə olsun. Siz jurnalist də olsanız, sizin peşə bir belə deyək, peşənizi yerinə yetirməklə bərabər siz bir Azərbaycan vətəndaşısınız, Azərbaycanlısınız. Təmsil edirsiniz. Və üzərinizə siz bununla bağlı da həqiqətlərimizin yayılması, bu məsələdə mübarizə istiqamətində də rol oynamalısınız. Ona görə mən həmişə düşünürəm, hər birimiz bu istiqamətdə daha fəal olmalıyıq. Mən və onu da qeyd edelim ki, elə biz jurnalistlər sizdən bax bu yolu öyrənirik. Bu arada hörmətli tamaşaçılarımız, verilişimizə dəstək olan sponsorlarımıza təşəkkür eləməyimizin tam zamanıdır. Ömür Klinikasının adını çəkmək istəyirəm və diqqətinizə yetirim ki, xüsusilə yaz fəslində qan təzyiqi ilə bağlı bizim cəmaatımızda belə bir problemlər üzə çıxır. Qan təzyiqi ilə bağlı onlar özlərini normal hiss eləmirlər, yuxusuzluqdan əziyyət çəkirlər, yorğunluqdan əziyyət çəkirlər. Bax, bunun üçün Ömür Klinikasına müraciət edə bilərsiniz hörmətli tamaşaçılarımız. Ömür Klinikasında zəlli terapiyadan istifadə olunur. 2-5 dəfə əgər siz kurs keçsəniz, xüsusilə yaz aylarında qan təzyiqiniz normallaşacaq, qanınız ümumiyyətlə saflaşacaq və immunitetiniz yüksələcək. Ona görə buyurun, Ömür Klinikasına müraciət edin, həkimlərimiz hər zaman sizin yolunuzu gözləyir. Və Sanni mağazalarına təşəkkürümüzü bildirmək istəyirik, çünki elə yaz ayları ilə bağlı olaraq endirim kampaniyaları həyata keçirdilər. Şəxsiyyət vəsiqənizi götürün, yolların Sanni mağazalarına ürəyiniz istəyən malları ən aşağı kredit şərtləri ilə əldə edin. Ayrılırıq reklamlara. Və hörmətli tamaşaçılarımız, xüsusilə xanımlarımızın nəzərinə yetirmək istəyirik ki, əgər siz evlərinizin ideal təmizliyinə sahib olmaq istəyirsinizsə, bizdən sizə məsləhət. Aerobotlardan istifadə eləyə bilərsiniz. Xüsusilə diqqətinizə yetirək ki, əgər evdə hər hansı bir ailə üzvünüzdə allergik xəstəliklərə qarşı deyək ki, belə həssaslıq varsa, aerobotlar, bax bu rumbalar bütün evdə olan xırda tozları sonuna qədər ideal şəkildə təmizləyəcək və allergik xəstəliklərə həssas olan adamlarınız da bax bu problemdən yaxa qurtara bilərlər. Gəlin sizinlə bərabər aerobotlara aid olan bir video çarxı izləyək. Rumba evinizi hər gün süpürür. Hətta siz evdə olmasaz belə. Rumba həftəlik proqramlanma funksiyasına malikdir. Rumba xalçaların üzərinə çıxır. Onun dərinliklərinə nüfuz edərək adi toz soranın toplaya bilmədiyi toz və tükləri toplayır. Rumba evinizdə hər gün işlədiyi üçün gözlə görünməyən tozlar ciyərinizə hopmur və sağlamlığınızı garantiya altına alır. Bronxit və astmadan əziyyət çəkənlər üçün əvəzsizdir. Rumbanın elektrik məsrəfi adi toz soranla müqayisə edilməz qədər azdır. Rumba hündürlükdən düşmür. Divar boyu hərəkət edərək yan fırçalar vasitəsilə küncləri təmizləyir. Rumba avtomatik işə düşür və enerji dolumu üçün bazaya dönür. Tək şəxsiyyət vəsiqəsi ilə, eləcə də World Card-la toz soran robotu evinizdə və ya iş yerinizdə əldə edin. Telefon 012 595 05 25 055 610 0002. Və hörmətli tamaşaçılarımız, diqqətinizə onu da yetirmək istəyirəm ki, biz Türkiyədə Qənrə xanımın başçılığı ilə o 14 nəfərlik nümayəndə heyəti, Azərbaycandan gedən nümayəndə heyəti olaraq
bütün şəhərlərində, bir neçə şəhərində, bir neçə universitetində, bələdiyyələrində olduğumuz zaman biz bildik ki, Keçiörən bələdiyyəsində Xocalı heykəlinin, Xocalı abidəsinin açılışı olacaq. Azərbaycandan da ziyalılarımız, nümayəndə heyətimiz, bizdən əlavə olaraq ziyalılarımız, nümayəndə heyətimiz təşrif buyurmuşdu Türkiyə. Çox möhtəşəm bir tədbir oldu. Açıq havada idi bu tədbir, yadınızdadır Qəmrə xanım. Və o abidənin açılışı doğrudan da bir möhtəşəm bir açılış oldu. Biz hər birimiz qürurlanırdıq. Orada kimin gözündə bir yaş var idisə, o ancaq sevinç gözyaşı idi. Bu çox önəmli hadisə idi Heydər Əliyev fondunun. Bəli. Keçiörən bələdiyyəsi ilə, bəli, Xocalıya Heydər Əliyev fondu, Xocalıya Ədalət kampaniyasının Keçiörən bələdiyyəsi ilə birlikdə əməkdaşlığı şəraitində bu önəmli Keçiörən çox Ankaranın önəmli mərkəzlərindən, paytaxt Ankaranın önəmli mərkəzlərindən, bəli, orada bu çox önəmli bir hadisə idi və mən hesab edirəm ki, bu dosta düşmənə, mən çıxışımda da vurğuladım, dosta düşmənə bir mesaj göndərməklə bərabər böyüyən gənc nəsillərimiz üçün də çox önəmli idi. Və mən istəyirəm ki, indi hal-hazırda bizim tamaşaçılarımız da bu möhtəşəm abidənin açılışından hazırlanan sujeti bizimlə bərabər izləsinlər. Ankarada Xocalı abidəsinin rəsmi açılış mərasimi keçirildi. Abidə Keçiörən rayonu ərazisində ucaldılıb. Açılış mərasimində Heydər Əliyev fondunun vitse-prezidenti Leyla xanım Əliyevanın rəhbərlik etdiyi Xocalıya Ədalət kampaniyası çərçivəsində göndərdiyi müraciət toxundu. Azərbaycanla bərabər bütün dünyanın nərəsində doğub, nərəsində yaşamasından asılı olmayaraq, bütün duyarlılıq olmayınca Ermənistan bunları davam etdirərək Xocalıda daha büyüğünü, daha acısını yaşatdı. Bu günləri biz bütün dünyaya, buradan da Xocalıya adalet diyoruz. Dünyada barışın, huzurun yanında olan insanların hepsi Xocalıya adalet kampaniyasının yanında olması gerekir. Milli Məclisin sədrinin birinci müavini Ziyafət Əskərov son 200 ildə ermənilərin türklərə qarşı törətdikləri soyqırımları xatırlatdı. Türkiyə Böyük Millət Məclisinin sədri Cəmil Çiçək isə bu abidə acılarımızı unutmamaq və unutturmamaq üçün inşa olunub söylədi. Minlərlə insanın yığışdığı bu izdihamda təkcə Xocalı soyqırımından deyil, tarix boyu ermənilərin türklərə qarşı törətdiyi amansız cinayətlərdən, tarixi faktlardan söz açıldı. Tarix dönüb-dönüb təkrarlanır. Qoy bu abidə hər baxışımızda bizə tariximizin təkrarlanan 1905-7, 1918, 1948-53, 1988, 1990-92 kimi səhifələrini xatırlatsın. Baxdıq, birlikdə izlədik, hörmətli tamaşaçılarımız, doğrudan da möhtəşəm abidə idi və Elazığda da səhv etmirəmsə. Bəli, Keçiörənlə bərabər Elazığda da biz ziyarət elədik. Orada da Xocalı soyqırımı abidəsinin, şəhidlərimizin ümumiyyətlə xatirəsinə abidə qoyulub Azərbaycan parkında. Onlara da təşəkkür edirik, qardaş Türkiyə təşəkkür edirik. Çünki qardaş Türkiyə hər zaman 1918-ci ildə insanımız soyqırıma məruz qalan zaman Nuri Paşanın başqanlığında, bəli, başçılığı ilə Qafqaz İslam ordusu Azərbaycana gəlmişdi və 20-ci əsrin sonunda da Qarabağ münaqişəsi, yəni Ermənistan-Azərbaycan torpaqlarını işğal edəndə də, yəni o ağır günlərdə də yanımızda qardaş... Elə Kəlbəcərin işğalından sonra sərhədlər bağladı Türkiyə. Qardaş Türkiyə yanımızdaydı və sizin də vurğuladığınız kimi sərhədlərini də məhz Kəlbəcərin işğalından sonra bağladı və ona görə biz hər zaman qardaş Türkiyəyə təşəkkür edirik. Azərbaycan da hər zaman Çanaqqala savaşında insanlarımız oradakı qardaşlarının yanında olublar və Azərbaycan da hər zaman yanındadır və bu biz birlikdə, birlik və bərabərlik içində Azərbaycan torpaqlarının işğaldan azad edilməsi, həqiqətlərin yayılması, Xocalı soyqırımını törədənlərin ədalət qarşısında cavab verməsi istiqamətində də işlərimizi və erməni qondarma, erməni soyqırımı yalanlarına qarşı mübarizədə də işlərimizi daha da artıracaq. Mən buna əminəm, böyüyən gənclik mənə bunu deməyə daha da ümid, böyük ümid verir. Mən gənclərimizi Kəlbəcərdə şəhid düşən bütün insanlarımızın qarşısında baş əyərək, şəhidlərimizin qarşısında baş əyərək gənclərimizi, ailələrimizə sadəcə bunu söyləmək istəyirəm.
Birincisi, ailələrimizə bunu söyləmək istəyirəm ki, bugün evlatlarınıza Kəlbəcərdən danışın. Sadəcə Kəlbəcər bu günləri Kəlbəcərin işğalı günüdür deməklə, bu günü vəzifənizi heç bir ailəmiz bitmiş hesab etməməlidir. Bu günləri Kəlbəcəri görənlər mütləq Kəlbəcərdən danışmalıdır. Eşidənlər Kəlbəcər anlatmalıdır. Gözəl istisudan, o gözəl yəni. Kəlbəcərin təkcə tariximizdə, mədəniyyətimizdə rolu, gözəlliyi, cürbəcür belə deyək, mövzular ətrafında Kəlbəcəri anlatmalıdır uşaqlarına. Ən azından Dədə Şəmşirdən, Sənət Vurğundan danışsınlar. Bəli, Dədə Şəmşirdən, onların yaradıcılığı, böyük. Hər, bu çox önəmli bir məsələlərdir. Və gənclərimiz də bu günü özlərinə sadəcə bir sual verərək geçinər. Bu günləri Kəlbəcərin işğalıdır günü deyib, şəhidlərimizi rəhmətlə anırıq dediyi zaman onun yanında sadəcə bir sualı versin. Mən Kəlbəcəri nə qədər tanıyıram? Mən Kəlbəcəri nə qədər bilirəm? Və özünə bu sualı verərək, bu günü, əgər bu sualın cavabı ona çox şey deyəcək və əgər çox şey demirsə, oturub ciddi şəkildə bir mən Kəlbəcəri oxuyum, onun tarixi, oradakı ədəbiyyatımızı, oradakı mədəniyyətimizi, tarix abidələrimizi, böyük şəxsiyyətlərimizi, onunla bağlı bir nəyisə eşidim, dinliyim. Bu istiqamətdə mən hesab edirəm ki, hər bir gənclərimiz bax bu günü daha çox o ruh özlərini mübarizə ruhuna səsləməlidirlər. Sadəcə ağlamaq, sızlamaq deyib, mübarizə əksinə, ruhuna ki, biz Kəlbəcəri işğaldan bütün torpaqlarımızı işğal altında azad etməliyik və bu günləri də sadəcə Kəlbəcəri belə deyək, bu işğal günüdür deyib, bugün Kəlbəcərin işğalıdır. Bugünü mən açıq şəkildə deyirəm ki, ümumiyyətlə mən hesab edirəm insanların əylənmə kimi gənclərimiz. Bu ümumiyyətlə çox doğru olmayan, xoş olmayan bir şey olar. Kimsə bu düşüncəyə girsə, bu bizim tariximizdə bir ağrı gündür. Biz Kəlbəcər kimi böyük bir rayonumuzu, bölgəmizi itirmişik, şəhidlərimizi vermişik. Ona görə də gənclərimiz bugün mən Kəlbəcəri nə qədər tanıyıram, nə qədər bilirəm və ailələr bugün mən evladıma Kəlbəcərdən nə deyirəm və bu günləri bizim bütün süfrələrimiz Azərbaycanda qapanan zaman, bitəndə bu sözlə, bu mesajla bitməlidir. Gələn süfrələrimizi işğaldan azad edəcəyimiz inşallah Kəlbəcərdə açaq deyə. Bax, bu çox önəmlidir ki, bayaq dedik, hər bir vətəndaş, biz hamımız öz yerimizdə bu istiqamətdə bunları ciddi düşünməliyik. Bunlar bizə sadə şeylər gəlməməlidir, mənasız şeylər gəlməməlidir. Bunlar dərinliyində çox böyük, çox böyük bir belə deyək, mənanı özündə ehtiva edir əslində. Düzdür, Qənirə xanım, təşəkkür eləyirəm bu günləri proqramımıza gəldiyinizə görə, bax bu dəyərli fikirlərinizi bizimlə bölüşdüyünüzə görə və inşallah o gün olacaq ki, biz qələbə günü bax elə bu studiyada sizinlə bərabər görüşəcəyik və gənclikimizə nə qədər də biz desək ki, oxuyun, öyrənin, daha mübariz olun. Mən 100% inanıram ki, əgər bu günləri Ali Baş Komandan səfərbərlik elan etsə, bütün gəncliyimizlə bərabər 9 milyonluq bir ordu səfərbər ola bilər. Əlbəttə, bunun başqa cür heç düşünmək də mümkün deyil. Biz hamımız bu düşüncədəyik. İnşallah o gün uzaqda deyil ki, İnşallah. Biz gözəl tədbirlərimizi işğaldan azad edəcəyimiz bütün torpaqlarımızda, o cümlədən gözəl Kəlbəcərimizdə də qeyd edəcəyik. İnşallah. Təşəkkür edirəm Qənirə xan verişimizə gəldiyinizə görə, sizin üçün də hörmətli tamaşaçılarımız bu iki saatı bizimlə bərabər olduğunuza görə özünüzdən müğayət olun, Allah amanında.